1998-ci ilin dünya, 2000-ci ilin Avropa çempionu, 2006-cı il dünya çempionatının gümüş mükafatçısı, hazırda İtaliyanın Juventus klubunun səfiri kimi fəaliyyət göstərən Fransalı sabiq futbolçu David Trezeguet Bakıya gəlib. Veteran futbolçu Bakıda AFFA-nın dəstəyi ilə təşkil etməyi planlaşdırdığı Juventus kampla bağlı mətbuat konferansında iştirak edib. Bakıda olmaqdan böyük zövq aldım. Şəhərin gözəlliyinə heyran oldum. Biz Juventus komandası olaraq düşünürük ki, belə gözəl ölkədə futbolun inkişafı üçün işlər görmək lazımdır. Ümidvaram ki, layihə çərçivəsində uşaqlar daha çox əylənəcəklər. Juventus gələcəkdə peşəkar səviyyədə oynaya biləcək futbolçular və gənclər yetişdirə bilər.